Salam, xoş gördük sizlər, əziz tamaşaçılar. Arandan Kəpəzə verilişinin növbəti sayında müzakirə eləyəcəyimiz məsələ ailədə uşaqların tərbiyəsi və valideyn məsuliyyəti mövzusu olacaqdır. Xatırladım ki, əvvəlki verilişlərimizdə olduğu kimi, bu verilişimizdə də əsasən mövzularımız müvafiq layihə, milli mənəvi dəyərlərimizə istinadən sağlam ailə münasibətlərinin təbliği layihəsi çərçivəsində həyata keçirilir. Nəzərinizə çatdırım ki, bu layihə Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə Bərdədə fəaliyyət göstərən Yoxsulluğun Azaldılması Əlillərə və Kimsəsizlərə Kömək İctimai Birliyinin layihəsidir. Layihə əsnasında xatırladım ki, biz İndiyənə qədər artıq bir neçə verilişlər milli mənəvi dəyərlərimizə istinadən ailə münasibətlərinin sağlamlaşdırılması məsələsinə toxunmuşuq. Və bu verilişimizdə də müvafiq mövzu və belə deyək, ailədə uşaqların tərbiyəsi məsələsi ilə bağlı studiyamıza dəvət etdiyimiz ekspertlərlə birgə bu məsələyə aydınlıq gətirəcəyik. Öncə ekspertləri sizə təqdim edirəm. Yoxsulluğun azaldılması Əlillərə və Kimsəsizlərə Kömək İctimai Birliyinin sədri, o cümlədən layihə rəhbəri Əntiqə xanım Muradova. Digər qonağımız Logos Psixoloji Nitq İnkişaf Mərkəzinin Bərdə filialının icraçı direktoru, o cümlədən mütəxəssis Günay Hüseynovadır. Əziz tamaşaçılar, nikah münasibətlərinin pozulması ilə bağlı əvvəlki verilişlərimizdə də biz sizin diqqətinizə bir sıra məqamları çatdırdıq və demək xatırladım ki, nikah münasibətlərinin pozulmasından ən çox əziyyət çəkən məhz uşaqlar olur. Ailə deyilən bir məfhumun ən gözəl bir ağaca bənzətsək, ən gözəl meyvəsi məhz uşaqlardır. Və bu baxımdan məhz uşaqların ailədə tərbiyəsi məsələsinə bu günləri daha çox geniş yer verəcəyik ki, uşaq tərbiyəsi necə olmalıdır və bu uşaq tərbiyəsində cəmiyyət, məktəblə yanaşı, valideynlərin üzərinə düşən məsuliyyət məsələsinə toxunacaq. Bununla əlaqədar mən sözü ilk olaraq, demək, ekspertimiz Günay Hüseynovaya verirəm. Günay xanım, sizə belə bir sualla müraciət edirəm. Uşaq ailə münasibətlərində bir güzgüdür. Bəs uşağın gözəl tərbiyəsi, yaxşı əxlaqa malik olması üçün nə lazımdır? Yəni, uşağın tərbiyəsinə hansı vaxtdan başlamaq lazımdır? Buyurun. Mən də hər kəsi salamlayıram, xoş gördük və ilk öncə onu vurğulamaq istəyirəm ki, bu günümüzün ən aktual, ən məsuliyyətli bir mövzusudur ki, uşaq mövzusu. Uşaq, düzgün vurğuladınız ki, uşaq ailənin güzgüsüdür. Hər ailə özünə məxsusdur, hər ailə eyni ola bilməz, bir-birinə eyni ola bilməz. Və uşağın tərbiyəsi, mən deyərdim ki, elə ana bətnindən başlayır uşağın tərbiyəsi. Artıq 4-7 həftəli, 6-7-8 həftə arasında başlayır ürəyi döyünməyə. Və bu vaxtdan elə uşağın tərbiyəsi ilə məşğul olmaq lazımdır. Hansı mənada? Yəni, bu vaxtı ilk öncə ananın psixologiyası. Ən vacib ananın psixologiyasıdır ki, ana psixologiyası yerində olmalıdır. Necə ətraf mühitdən ona baskı olmamalıdır, tam hamiləliyi sərbəst şəkildə keçirtməlidir və evdə ən çox biz görürük, bizə də müraciət edirlər, biz anamneziya eləyəndə görürük ki, uşaqda olan problem elə həqiqətən də ana bətnindən başlayıb. Nədir? Evdə ailə daxili münaqişələr və yaxud da qaynana gəlin söhbətləri və yaxud da yoldaşı ilə problemləri və gətirib nəticədə uşaq doğulandan sonra o problemlər üzə çıxır, hansı ki, davranış pozuntusu. Ən azı çıxan elə problem birinci ilə davranış, ən yüngülü davranış pozuntusu ilə çıxır. Mən həmişə vurğuladığım bir söz var ki, uşaq dünyaya gələrkən
Heç bir davranış pozuntusu ilə, aqressiya ilə, yalançı dünyaya gəlmir. Bunun hamısı kənardan aşılanan müdaxilələr nəticəsində yaranan mühitin bir şeydir. Təsiri ilə. Bəli, mühitin təsiri ən vacibi ailə. Ailə kiçik bir dövlətdir, hər şey ailədən başlayır. İlk öncə əlbəttə ki, ailə uşaqda başlayır davranış pozuntusu. Bəzən davranış pozuntusu olan uşaqlar ilk olaraq evdə başlayır, seçici, sonra keçir kənara. Bəzən uşağı baxçaya qoyanda müəllim vurğuluyor ki, bundan sakit uşaq yoxdur. Çox sakitdir, dinməzdir, hər dediyimizi eləyir, bizə tabi olur, paylaşmağı var, uşaqlarla oynamağı var. Bir valideyn olaraq siz bundan niyə narazısınız? Və valideyn də bəzən bu sözü arxayınlaşır, uşağı mütəxəssisə müraciət etmir, psixologa müraciət etmir. Evdə davranışı pozğundur, evdə özünü apara bilmir, amma çöldə yaxşıdır. Amma bu baxçada belədir, bir müddət sonra onun məktəb dövrü başlayacaq. Başlayacaq məktəbə adaptasiya olmayacaq, uşaqlarla yola getməyəcək, özünü apara bilməyəcək, dərslərində oxuya bilməyəcək, diqqət pozğunluğu yaranacaq. Diqqət pozğunluğu yaranan zamanda əlbəttə ki, uşaq adaptasiya ola bilməyəcək, dərsi qavraya bilməyəcək, bildiyim belə diqqətin cəmliyi bildiyim belə deyə bilməyəcək. Yəni, çox amillərdir davranış pozuntusu ilə bağlı yaranan səbəblər çoxdur. Təşəkkür edirik, çox sağ olun. Əziz tamaşaçılar, xatırladım ki, ailələrin formalaşmasında məhz uşaq, belə deyək, ailələrin formalaşmasında məqsədlərdən biri və mən deyərdim ki, birincisi məhz nəslin davamı məqsədi ilə uşaqların həm dünyaya gətirilməsi, həm fiziki cəhətdən sağlam, həm də məhz psixoloji, mənəvi cəhətdən sağlam uşaqları yetişdirmək təkcə elə ailələrin, yəni valideynlərin özünün marağı dairəsində deyil. Bu həm də cəmiyyətin və dövlətin maraq dairəsindədir. Çünki bilirsiniz ki, yəni uşaqlıq dövründə alınan tərbiyə, əxlaq ömür boyu insanı müşahidə eləyir, davam eləyir bu. Və belə bir baxımdan da məhz insan uşaqlıq və gənclik dövründə tərbiyə məsələsinə daha çox ehtiyac duyur. Uşaqlar hamı deyir ki, yəni dövlətin, cəmiyyətin gələcəyidir. Və düzgün, istiqamətli uşaq tərbiyəsi də demək, gələcək cəmiyyətin, sağlam bir cəmiyyətin formalaşmasına şərait yaradır. Bu baxımdan körpələrin hələ belə deyək, ekspert də çox düzgün olaraq vurğuladı ki, hələ körpə yaşlarında, hətta ana bətnində belə anaya olan psixoloji təzyiqlər uşağın psixologiyasında müəyyən bir iz qoyur. Bir Yunan filosofuna bir nəfər yaxınlaşıb bildirib ki, mən uşağımı tərbiyə eləmək istəyirəm, istəyirəm sənin yanına gətirim. Filosof ona sual verir ki, uşaq hansı yaşdadır? O deyir ki, bir mi ya iki, deyir ki, gecikmisən. Hətta, yəni uşağın tərbiyəsi üçün, hətta lap körpəlikdən, yenicə dil açmağa başladıqdan belə, yəni uşağın tərbiyəsi məhz düzgün təməl üzərində həyata keçirilməlidir. Əntiqə xanım, uşaq tərbiyəsi məsələsi qeyri-hökumət təşkilatlarında, ümumiyyətlə bununla bağlı missiya üzərinə götürən nə qədər təşkilat tanıyırsınız? Varmı elə, ümumiyyətlə, regionda mı? Çox sonrası müəllim, var, ölkədə deyim ki, var, çoxdur, amma nə qədər bunların fəallığı, nə qədər bunların özlərini göstərmək, deyim ki, yoxdur. Aşağı çox səviyyədə. Azdır, çox azdır, aşağı səviyyədədir. Psixologun fikirləri ilə çox razıyam. Hər bir inkişaf etmiş dövlətlərdə hər bir ailədə özünün psixoloqu olur. Hər ailənin. Bəli, hər ailənin özünün psixoloqu olur. Bunu artıq bu günlərimi qınaq, bir lap deyim ki, körpə uşaq yox, uşağını aparan valideyn artıq qorxur psixoloqa getməkdən. Uşağı qınaq hədəfinə götürüləcək. Yəni, səhv bir tərbiyə metodu gedir ki, niyə görə qınaq olunmalıdır? Və onda bu ali təhsil müəssisələrində bu psixoloq ixtisası nəyə lazımdır?
əgər bu qınağa. Bunun müariflənməsi, QHT-lər o qədər dəqiq aparılmalıdır ki, psixoloqla artıq ailə münasibətləri arasında sırf dövlət buna şərait yaradıb hər tərəfli. Amma QHT-lər bunu, bu qınaq hardan yaranıb, bunun kökü hardan qaynaqlanıb, bu qınağı götürməyə QHT-lər sırf kömək eləməlidir bu işə ki, onlar ailələrə təqdim olunmalıdır. Yəni, insanlara, ailələrə və ümumilikdə hər bir kəsin yaşadığı regionda əslində insanlara aşılamaq lazımdır ki, psixoloq, üzr istəyirəm, dəlixana deyil. Bəli, bəli. İnsanların çoxu psixologiya mərkəzlərindən dəlixananı qarışdırırlar. Bəli. Yəni, uşağında, hər bir valideyn uşağında bir narazılıq, nasazlıq nəsə hiss eləyəndə çox yaxşı olar ki, psixologa müraciət eləsin, bu mərkəzlərə müraciət eləsin. Yəni, məsələn, elementar bir misalı çəkim də, Avropa ölkələrində, tutaq ki, xristiyan dinində belə bir şey var, mən bilmirəm, indi onu yaxşıdır ya pisdir, əslində psixoloq olsa daha yaxşıdır. O psixoloqu, psixoloji yardımı kilsələrdə rahiblər eləyirlər. Baxmısınız, bəzən kinolarda, məsələn, bir insan çox ciddi bir depresiyaya düşəndə hara gedir? Gedir kilsiyə, demək, o şəbəkənin arxasında da bir rahib oturur və o onunla danışır. Sanki Allahla danışır, sanki bir müqəddəs insanla danışır. Və ondan yardım alır, psixoloji yardım alır. Amma indi heç nə kilsəyə, nə məhcidə getməyə ehtiyac mən belə deyərdim ki, yəni psixoloji yardım almaq üçün, indi dini ibadət üçün nədir, bu başqa məsələdir. Amma psixoloji yardım almaq üçün kifayət qədər çox savadlı, dəyərli psixoloqlarımız var. Hətta məktəblərdə belə psixoloq ştatları var. Amma bu indi nə dərəcədə məktəblərdə o psixoloqlar öz üzərinə düşən vəzifələri yerinə yetirirlər. Bu bir qədər mübahisəli məsələdir. Amma yəni psixoloji yardım, psixoloqa müraciət etmək hər bir kəs üçün vacib olan. Çünki insan yaşadığı, təkcə uşaqlar deyil, hətta böyük insanlar belə yaşadığı mühitdə və dövrdə müəyyən depressiyalar alır, müəyyən kənar təsirlərə məruz qalırlar və bu təsirlərdən təbii ki, sığortalanmaq üçün, bundan düzgün nəticə çıxartmaq, düzgün addım atmaq üçün həm uşağa, həm böyüyə məhz psixoloq məsləhəti çox lazımdır. Çox üzr istəyirəm, o nöqtə nəzərdən də biz mərkəz olaraq, Logos Psixoloji Netkin İnkişaf Mərkəzi artıq 5 ildir fəaliyyətdəyik və 3 ildir bölgələrə çıxışımız var. 3 ildir biz çox bölgələrdə açılmışıq mərkəz olaraq, çünki insanların hədsiz dərəcədə çox ehtiyacı var psixoloqa. Müraciət eləyirlər mi sizə? Bəli, bəli. Biz artıq Bərdə filialı olaraq 2 ildir fəaliyyətdəyik. 2 il ərzində yetərincə pasiyent bizə müraciət edib. İlk öncə biz başlayanda sizin sözünüzdə qüvvət insanlar çəkinirdi, qorxurdu övladımı və hətta hansı səbəbdən gətirəcəyini belə bilmirdilər ki, psixoloqa nəyə görə getməliyik? Bu problem varsa bizdə biz psixoloqa müraciət etməliyikmi, ya etməməliyikmi? İndi artıq biz maarifləndirici seminarlar təşkil elədik məktəblərdə və indi çox şükür ki, biraz heç olmasa 50-60% düzəldibdir bu məsələmiz. Biz sizin təcrübənizə istinad eləyəcəyik, yəni suallarla, yəni sizdə kifayət qədər təcrübə var və valideynlər uşaqlarını gətirəndə və yaxud hansısa bir psixoloji yardım üçün müraciət eləyəndə orada olan o maraqlı anları biz tamaşaçılarımıza anlatırsınız. Buyurun, Əlcəxan. Elə mən, Günay xanım bəlkə də tələsdi, yerində tələsdi. Mən onsuz da onun verilişdən əvvəlki söhbətlərimizdə mən sizə də bildirdim ki, Günay xanım istəyirəm ki, psixoloq kimi onun böyük bir əhəmiyyəti olacaqdır. Bu verilişin yəqin ki, baxanlar tərəfində təsir çox böyük olacaq. Mən özümə ayrılan vaxtı belə limitini mən Günay xanıma dedim ki, xahiş edirəm, bunu istifadə olunsun. Çünki vacibdir. Bu günlərimi bu inan ceblərinə gedilir. İnan ceblərinə bu günlərimi axın ən çox eləyən kimlərdir? Tövbə eləmiş insanlar. Hər hansı bir səhv yoldan qayıdan insanlar, müəyyən fəsadları etmiş insanlar ki, inanc evinə anda gəlib ki, mən bura and içirəm, bir də eləməyəcəm. Və təkrarlanmış andlar içilir burada. Uşaqlara bu artıq bu and içdi və meçidə gedir indi, namaz qılır. Və
Və bu öz övladlarının qarşısında, öz evlatlarının qarşısında və ətraf artıq görür ki, kim idi bu adam bura getdi. Bu bununla da tövbə eləyib gedibdirsə, bəli bu çox gözəl, amma bir dəfəlik, amma bir neçə dəfə təkrarlanıbsa da bu mümkünsüzdür. Bu günlərimi, artıq psixoloq ən gözəl bir vasitədir ki, inanc yeri o cür təkrarlanan bir yox, obyekt yox. İnanc yeri sadəcə ailələr seçməlidir. Onun çox gözəl maariflənməsi getməlidir, yayımı getməlidir, ictimailəşməlidir. Psixoloqa münasibət həddindən artıq dəyişməlidir. Hər bir ailənin üzvü artıq psixoloq qəbul olunmalıdır. Hər bir ailənin üzvü kimi. Çünki bu ailənin artıq psixoloji durumunu sağlamlaşdıran bir mühit formalaşmaq üçün psixoloq ailənin yanında olmalıdır. Üzr istəyirəm. Bundan sonra mən söz istəməyəcəm. Təşəkkür edirəm. Sizin dəyərli fikirləriniz lazım. Xanım, uşaqlara bir fərd kimi deyil, şəxsiyyət kimi yanaşma hansı yaş həddlərindən başlanmalıdır və bununla bağlı da ümumiyyətlə fikirləriniz bizim üçün maraqlı olar. Psixi pozuntular, məsələn, həm böyüklərdə, həm tutaq ki, uşaqlarda psixi pozuntuların o hansı fəsadları var? Tam şəkildə tamaşaçılarımıza xahiş edərdik, məlumat verərdiniz. Buyurun. Çox üzr istəyirəm, bayaq bir mövzuya toxundunuz. Mən bu mövzuda yəni ətraf mühitin də rolu çox böyükdür. Məsələn, bu mövzu haqqında danışacağam, amma bir məsələ var ki, çox yaxın bir zamanda, bir həftə öncə, adını çəkməyəcəm, bir tədris mərkəzi açılıb bölgələrin birində və bu tədris mərkəzində günlər ayrılıb. Həftənin cüt günləri oğlanlardı, tək günləri qızlardı. Həqiqətən mən bunu eşidəndə bir sarsıntı keçirdim ki, bu gender bərabərliyini pozmaq deməkdir. Əslində biz elə psixoloji maraq yaradırıq uşaqlarımızda. Nəyə görə bərabər getmirik? Yəni, mən ora gedən bir müəllimə də sual verdim ki, nəyə görə bu belə deyil? Deyir, əslində yaxşıdır Günay xanım, belə olmağı daha yaxşıdır. Rahat qızlarımızı göndəririk. Ha, demək, bu, qərar vermə valideynlərdən gəlibdir, belə çıxır ki, bəli, bura. Bəli, bəli, valideynlərin əksəriyyəti vurğulayıb ki, biz uşaqlarımızı istəyirik ki, yəni qızlar bir vaxta getsin, oğlanlar bir vaxta getsin. Qızlar bu, məktəbə ayrılır, oğlanlar məktəbə ayrılır. Məktəb deyil, yaradılır. Yəni tədris mərkəzidir və çox təəssüf hissi ilə qarşıladım bunu ki, yəni bu biz bugün günümüzdə psixologiyanı daha önə çıxartmaq istəyirik. Çünki hər bir şey psixologiyadan başlayır, insan psixologiyasından başlayır və 10 oktyabrda bildiyimiz kimi psixi sağlamlıq günü idi. Həmişə deyirik, bizim psixi sağlamlığımız yerimizdə olmalıdır ki, ikinci növbədə fiziki sağlamlığımız yerində olmalıdır. Bir çox fiziki xəstəliklər, məsələ bəli, stresdən, bəli, qorxu, təşviş, həyəcandan, obsesiyalar ondan bəli. Elə yaranır. Və dəfələrlə şahidə olmuşuq, bəlkə də siz də bunu eşidərsiniz ki, kimsə məsələn, bir xəstəliyə düçar olur, bir ağır bir xəstəliyi olur. Onun ilk öncə, mən çox rast gəlmişəm ki, həkimlər ona psixoloji dəstək verməyə çalışırlar ki, psixoloq yanına ged, bu xəstəliyi ancaq motivasiyanı yüksək tutmaqla biz bu xəstəlikdən canımızı qutara bilərik. Həqiqətən də bəzən elə bir pis xəstəliklər olur ki, onun psixoloji cəhətdən dəstək alanda insan inanır. İnanır ki, bu xəstəliyə qalib gələcək, mübarizə aparmağa davam eləyir. Və bu nöqtəyi nəzərdən də psixoloqlar çox kömək olur. Və yaxud da biz boşanmalar, deyirsiniz, biz keçən ötən verilişlərimizdə boşanmalar haqqında danışmışıq. Boşanmaların uşaqlarda, əlbəttə ki, boşanan ailələrdə ən böyük travmanı anadan, atadan da çox övladlar alır ki, uşaqlara pis təsir eləyir boşanma. Mən məsləhət görərdim ki, övladınızı boşanmış nataman ailənin övladı kimi psixoloqa gətirməzdən əvvəl, ilk öncə o boşanmaya gedən yolda özünüz bir psixoloq məsləhəti alasınız. Valideyn kimi. Valideyn kimi, iki insan kimi, bəzən gəlir valideyn, bəli, bizə artıq 2 ildir fəaliyyətdəyik Bərdə filialı, Bərdə Loqus. Demək olar ki, son bir ildə gəlib müraciət edirlər ki, ən çox təəssüf ki, qadınlar gəlir, müraciət edir ki, bizim ailə daxili münaqişələrimiz var. Məsələn, bu bəhanədir, mən deyərdim ki, yoldaşım futbola baxır. Bu artıq bir bəhanədir. Nəsə burada başqa bir problemlər var ki, yoldaşının futbola baxmağı xanıma təsir edir.
Və onlarda bir empati qurmaq lazımdır onların arasında ki, bunlar oturub bir danışmalıdır, söhbə qışqırmadan, sakit və ən əsası kənardan üçüncü şəxsin müdaxiləsi olmadan. İki böyük insan kimi danışmalıdırlar, söhbət eləməlidir, empati qurmalıdır, aralarında emosiya olmalıdır, göz kontaktı, göz bağı ən önəmli, ən vacibdir. Bu göz kontaktı ilə bağlı uşaqlarda da valideynlərin ən böyük elədiyi səhvlərdir ki, övladların qoyurlar, məsələn, multfilmin qarşısında, multfilmə baxa-baxa yeməklərini yedizdirirlər və yaxud da vaxtı uşaqları yatdı, qalxdı, yeməyin yedi, vəli multfilmə baxmalı. Mütəxəssislər deyir ki, gün ərzində 30 dəqiqədən artıq multfilmə baxmaq olmaz, cizgi filmə baxmaq olmaz. Nəyə görə baxmaq olmaz? Mən bir mövzunu qoyub o biri mövzuya keçirəm, buyurun, çünki buyurun. Vaxtımız azdır, həm buyurun. Də psixoloji bəli. Dəstək vermək çox istəyirəm, çünki son zamanlar ən çox yaralı yerimizdir, belə deyək, marifləndirmə xarakterlidir. Bu tip verilişlər çox olsa daha yaxşı olar. Deməli, valideyn qoyur övladın televiziyanın qarşısında, uşaq multfilmə baxır. Bu nə deməkdir? Gəlir 3 yaşına çatır, uşaq da 3 yaşında təxəyyül, təfəkkür inkişaf eləməyə başlayır və valideyn gəlir ki, mənim uşağım danışmır. Eşidir, eşidən lallıq deyirik biz bunu, amma danışmır. Yəni, nitqi yoxdur, nitqi və yaxud da öz yaşına uyğun deyil. Uşağı bütün, məsələn, göndəririk, qulağı yoxlanır, qulağında heç bir problem yoxdur, psixoloji hər şey yerindədir, anlam qavram yerindədir və nəticədə olur ki, uşaq o qədər valideyn ünsiyyətə girməyib, uşağın göz kontaktı yoxdur, bəzən göz kontaktı olmur deyirlər, şübhələnirlər ki, uşağım autistdir. Xeyr, uşağınız autizm deyil, yoxluyuq, bizim mərkəzdə testlər var ki, hansı ki, o testlərlə uşağın AQ səviyyəsi yoxlanır, uşağın psixoloji səviyyəsi yoxlanır, nitq səviyyəsi, məsələn, uşaq 4 yaşında ola bilər, amma nitq səviyyəsi qalıb 1 yaşında. 1 yaşındakı uşaq 10-15 söz deyir, gəlir uşaq 3 yaşında, 4 yaşında bizə müraciət eləyir, biz test nəticəsində onu yoxlayırıq, baxırıq ki, uşaq 4 yaşında nitq səviyyəsi 4 yaşında deyil, uşağın nitq səviyyəsi qalıb 1 yaş 2 aylığında. Və bu o deməkdir ki, bəzən uşaq pedaqoji baxımsız ola bilir, valideyn uşaqla düzgün şəkildə maraqlana bilmir. Multfilmlər bir tərəfli diyaloqdur. Multfilmdə qəhrəmanlar danışır, uşaq isə sakitcə dayanıb multfilm izləyir, seyir eləyir. Və yaxşı olardı ki, uşaq gün ərzində 30 dəqiqədən artıq uzağı maksimum 40 dəqiqə multfilm izləsin və izlədiyi zaman valideyn uşağı sonradan onu müzakirə obyektinə çevirsin. Övladı ilə müzakirə eləsin. Məşğul olsun. Bəli, nəyə baxdın, nə başa düşdün multfilmdən, hansı rənglərdə öyrəndin, gəl indi orada öyrəndiyimizi öz üzərimizdə tədbiq eləyək. Məsələn, qardaşına, uşağın, məsələn, özündən balaca evdə qardaşı, batısı ola bilər. Valideynlər bəzən şikayətlənir ki, bizim vaxtımız yoxdur övladımızla məşğul olmağa, çox ailə tərkibimiz çoxdur, övladım 3 dənədir, maraqlana bilmirəm. Yəni, onun da, mən onları, yəni incimə valideynlər sözündən bəhanə kimi hesab eləyirəm. Özündən balaca batısı varsa, qardaşı varsa, lap yaxşı. Məsələn, biz deyə bilərik ki, get qardaşının qırmızı, məsələn, şalvarını gətir. Qırmızı köynəyini gətir, yaşıl köynəyini gətir. Bu nə deməkdir? Rəngi seçə bilir mi? Bəli, rəngi seçmək, uşağın motorikasını inkişaf elətdirmək və hər bir şey, mən həmişə valideynlərə deyirəm, uşağınızın əli, qolu, ayağı olmayın. Qoyun öz işini özü eləsin. Və getdi, uşaq onu dərk eləyir. Mən ananın yanından getdim, keçdim, o biri otağa şifonerin qapısını açdım, qardaşıma olan yeri tapdım və qardaşımın, qırmızı qardaşımın, özümün yox, bacımın yox, imini qardaşımın qırmızı şalvarını gətirdim, verdim anama. Həm burada motorika inkişaf eləyəcək, həm rəng qruplaşması inkişaf eləyəcək, həm də uşaq artıq ananın dediyi formalaşır, ananın sözünə diqqət, defisiti formalaşır. Tamamilə doğrudur. Bir sual verim. Niyə məhz, görürsünüz, siz özünüz də nitqinizdə daha çox ana işlədirsiniz də. Bəli. Bu, biraz o, belə deyək, feministlərin gözündən iraq. Yəni, ata evdə az olur da uşaqla da. Təbii ki, atanın da rolu var. Çox böyükdür. Uşağın tərbiyyəsində. Atanın rolu bir nümunə rolu kimi olmalıdır. Bəli. Amma uşağın tərbiyyəsində niyə məhz daha çox ana rol oynayır? Yəni, ana daha çox uşağın tərbiyyəsi ilə məşğul olur. İndi sizin məsləhətiniz nədir? Analar uşaqlarına necə davranmalıdır? Yəni, təbii ki, burada spesifiklik də var. Elə uşaq var ki, ona hansı rakursdan yanaşma lazımdır? Başqa bir uşaq, məsələn, tutaq ki, uşağın özünün xarakter,
psixoloji durumu belə deyək də, o melanxolik, cürbəcür xarakterli uşaqlar var. Hər bir uşağa birinci növbədə məktəbdə müəllimlə yanaşı valideyn, xüsusilə ana uşağın xarakterinə uyğun necə davranmalıdır ki, uşağın tərbiyəsində qüsurlu cəhətlər olmasın? Buyurun. Siz vurguluyorsunuz ki, mən ananı daha çox deyirəm, amma əslində biz art terapiya var bizdə. Uşaq gələn zaman biz onlara şəkil üzərindən terapiya elədiyimiz vaxtdır. İnanın, bir ay ərzində, tutaq ki, deyirəm rəqəmlə, bir 100-150 uşağı biz müayinə eləyirik art terapiyadan keçirsə, 100 uşaqdan rahat 90-ı belə çıxır ki, şəkil bizə onu deyir ki, həqiqətən də biz valideynlə onu bölüşəndə, valideyn bəzən deyir ki, mən elə sanki elə bildim ki, siz bizim evdə olmuşsunuz. Bunu necə bildiniz? O art terapiyadır. Uşaq həqiqətən ailənin güzgüsüdür. Uşaq orada atanı elə bir formada çəkir ki, yəni və ata kənarda qalır. Bu deməkdir ki, ata uşağa düzgün vaxt ayırmır. Bəzən mən atanı çağırıram və deyirəm ki, baxın, bu şəkildə görürsünüz siz özünüzü. Və yaxud da atanın qulaqlarını çəkmir, öz qulağını çəkmir. Yəni, uşaq tənqid eşitməkdən bezib. Yəni, ata gəlir evə axşam, ana evdəki uşağın davranış pozuntusu ilə olan problemləri ataya deyir. Atanın da işi odur, uşağı danlamaq. Niyə belə elədin, niyə ananın sözünə qulaq asmır? Bəli, şiddətdə. Bu qulaq çəkilmir, bəzən deyir, yox, bizim evdə şiddət yox, deyir, fiziki şiddət var, sözlü şiddət var sizin evdə, daha doğrusu, sözlü şiddət. Bir ailə tanıyıram. Uşaqlar çox tərbiyəlidir. Amma ata-ana arasında münaqişə var. Ata dəqiqədə uşağa deyir ki, siz tərbiyəsizsiniz. Uşaq axırda atıya deyir ki, düz deyirsən. Bir tərbiyə bizik. O sözü artıq uşaq təhlilə gəlir. Can görünlə düz deyirsən. Tərbiyə bizik. Biz bu mövzu ilə bağlı auditoriyaya müraciət edirik. Ola bilər kiminsə fikri var, xahiş edirəm, demək, münasibətinizi bildirəsiniz. Yəni, ailə uşaq tərbiyəsi ilə bağlı, uşaqlar necə tərbiyə olunmalıdır? Çox, yəni, bu yöndə hamının təcrübəsi var. O təcrübələrinizi bölüşməyinizi xahiş edərdim. Salam, mən Hadiyeva Cünnar. Logosda stajyorluq fəaliyyət göstərirəm. Yəni, Cünay xanım çox geniş izah elədi. Amma yəni, bir şeydə yəni, valideynlərin məsuliyyətsizliyinə toxunmaq istəyirəm ki, yəni, biz bilirik ki, şəxsiyyət fəaliyyət və ünsiyyət sayəsində formalaşır. Yəni, indiki valideynlər sadəcə uşaqlarla vaxt keçirmir. Yəni, onlar başına eləmək üçün yenə də Cünay xanım dedi, cizgi filmlərdir, mobil telefonlardan istifadə edirlər. Yəni, biz sadəcə 24 saatin bir saatini və yaxud 2 saatin uşağımızla vaxt keçirsək, yəni, gələcəyə, cəmiyyətə xeyirli bir övlad, şəxsiyyət yetişdirə bilərik. Yəni, təşəkkür edirik, çox sağ olun. Günah xanım, bir məsələ də var. Yəqin ki, orta məktəb dərsliklərinə baxımsız ibtidai siniflər, yəni bunlar üçün və hətta məktəbə qədər tərbiyənin bünövrəsi təhsil sisteminin çox önəmli və əsaslı bir şeydir. Bu, inkişaf eləmiş ölkələrin təcrübəsindədir. Ən çox, ən yaxşı təhsil bu dəqiqə salır Skandinaviya ölkələrinin təhsili, məsələn, Norveç, Finlandiya təhsil sahəsində çox güclüdür. Yəni, uşaq körpəlikdən elmi əsaslı təhsil və təlimə cəlb olunur. Və orada da uşaqlara verilən o metodika, yəni tədris metodikası bugün bizdə sizi qane eləyirmi? Məsələn, mən şəxsən tanış olurum, baxıram da, tutaq ki, bir 30 il, 40 il, 20 il əvvəlki ilə xeyli dəyişiklər ediblər. Amma məsələn, vaxtı ilə var idi, uşaq şeirləri var idi kitablarda. Çox oxunaqlı, uşaq və buz, müxtəlif cür. Bu şeirlər indi çıxarılıbdı. Çox eybəcər, mən deyərdim ki, çox uşaqların, nəinki uşaqların, heç böyüklərin beyninin qavraya bilməyəcəyi tərzdə gəliz şeirlər salıblar uşaqlara və yaxud da nağıllar salırlar, qorxunç nağıllar. Körpə uşaq, məsələn, tutaq ki, 4 yaşında, 5 yaşında uşaq nağıldan, indi nağılların içərisində eləsi var ki, bu onun yaşına uyğun deyil. Böyük bilməlidir ki, bu nağıl neçə yaşda uşağa uyğundur. Məsələn, tutaq ki, Məlik Məmmədin nağılında div gəlir, yeyir, 3 yaşında uşaq bunu danışanda gecə səhər duranda ağzımı suxlayır bunu. Gecə sayaqlayır, səhərə qədər yata bilmir. Bu məsələyə münasibətinizdir. Çox düzgün vurğuladınız. Bu qorxulu nağıllar
əslində belə deyərdim ki, yaş kateqoriyası deyə bilmərəm. Çünki hər uşağın emosional yaşı fərqlidir. Uşaq ola bilər 5 yaşında olsun, amma emosional ləngiməsi ola bilər. Yüksək də ola bilər, aşağı da ola bilər. Və bu qorxulu nağıllar, qorxulu multfilmlər, cizgi filmləri hər uşaq hər bir yaş dövründə onu başqa cür algılaya bilər, yəni qavraya bilər. Və yaxud da, məsələn, 5 yaşındakı, 6 yaşındakı uşaq baxa bilər, qorxulu nağıl ana onu oxuya bilər və yaxud da qorxulu cizgi filminə baxa bilər, bunu normal şəkildə qarşılaya bilər. Amma tutaq ki, 9 yaşında, 12 yaşında hər hansı bir uşaq baxa bilər qorxulu filmə, amma nitqində problem yarana bilər, kəkələyə bilər. Bizə kəkələməklə bağlı çox müraciətlər olunur və kəkələmənin yaranma səbəblərindən birincisi, ən birinci amil elə qorxudur. Qorxudan yaranan problemdir. Bir də siz bu məktəblərdə tədris vəsaitlərindən indi daha çox deyərdim, gözə oxşuyor, rəngarəngdir, uşaqları daha çox cəlb eləyir, uşaqlar baxıb daha çox həvəslənir, oxuyur. Amma mən burada valideynlərlə biraz narahatçılığım nədir? Valideynlər tələskəndilər bizim bəzi valideynlərimiz ki, məsələn, uşağın 3 yaşı var, ikinci dili aşılamağa çalışırlar. İngilis dilini öyrənsin. Mütləq şəkildə uşağı ikinci dili öyrənməlidir. Ümumiyyətlə, 5 yaşında ümumi nitq formalaşır. Nitq formalaşdı, ikinci yox, istəyirsiniz üçüncü dili öyrədin, beşinci dili öyrədin uşağınıza. Amma qoyun o mərhələyə gəlsin, bəli, çatsın. Bəli, o mərhələyə gəlsin, çatsın, uşağınızın 5 yaşı tamam olsun, öz dili, ana dili tam şəkildə formalaşsın, ondan sonra ikinci, üçüncü dili öyrədin uşağınıza. Amma ondan əvvəl olanda hamısından yarımçıq qalır. Nə bəli, öz ana dilini düzəməli bilir, nə o biriləri. Bəli, yarımçıq gəlir və uşaqda başlayır, bəzən əksər uşaqlarda nitq ləngiməsi yaranır. Uşağı məcbur aparır sektor. Qoyurlar ki, tutulur, danışa bəli, bilmir, danışır, fikrini ifadə çünki, eləyə bilmir. Söz ehtiyatı, söz balansı az olduğuna görə cümləni tapıb topalıb yerində istifadə eləyə bilmir və başlayır uşaqda təkrarlama vərdişi. Təkrarlama vərdişi də bir müddət sonra kəkələməyə keçə bilər. Ki də çox əksəriyyətində, yəni bu hal olur. Bəzən valideynlər uşağı çox yükləyirlər. Nə ilə? Məktəbə getdi, məktəbə qədər hazırlığa, mütləq musiqiyə də getməlidir, musiqidən çıxıb rəqsə də getməlidir və yaxud da çox yorucu olur. Və heç bəzən valideynə sual verirəm ki, bəs yaxşı, uşaq istəyirmi? Özündən soruşdunuzmu? İstəyirsənmi sən getmək? Musiqiyə getmək istəyirsənmi? Uşağa ilk öncə maraqlı gələ bilər, hə, istəyirəm başqa yerdə gedə bilərəm. Hansı alət sənə daha xoşdur? Hansı alətdə çalmaq istəyirsən? Yəni, uşaqları bir şəxsiyyət kimi böyütməliyik. Onların fikirlərinə hörmətlə yanaşmalıyıq. Bəzən uşaq yaşında dəyişir, belə deyək də, Günay xanım. Uşaq, körpə uşaq hansısa cizgi filmində və yaxud da hansısa nağılın qəhrəmanına oxşamağa bənziyir. Hamı keçibdir bu mərhələni. Uşaq vaxtı, bəzən bir balaca uşaqdan soruşsan, böyüyəndə nə olasan, nə bilim, biri deyir kamaz şoförü, biri traktoris, biri nə bilim, vanda. Polis, nə bilim nə. Amma bir məsələ də var. Burada ona görə deyirəm ki, tədris vəsaitləri və o cümlədən nağılların özü elə qurulmalıdır ki, uşaqların uzunmüddətli seçimində və tərbiyə və əxlaqında öz təsirini müsbət mənada yaxşı göstərə bilsin. Yadınızdadır mı? Filmlərimizin birində var Qırçı Məhəmmədlə o Vaqif oğlanın o talonu ki itirir, çörəkdə olanını. Deyir ki, böyüyəndə nə olasan? Deyir ki, mən də sənin kimi qırçı olacam. Deyir, yalan danışma. Heç kəs qırçı olmaq istəmir. Amma uşaq bunu dərk eləmir ki, yəni o sadəcə bunun yanında işləyirdi, kömək eləyirdi. Ona görə, yəni uşağın tərbiyəsində, gələcəyini seçməsində əslində, məhz kiçik yaşlarından onun mütaliyyəsinin çoxalması mı deyək və yaxud da onun düzgün seçim etməsinin bu təsirlə, yəni uşaq tərbiyəsinin nə qədər rolu var? Əlbəttə ki, çox böyük rolu var. Təhsil bizim üçün gələcəkdə formalaşmağımız üçün ən vacib amildir, ən vacib, ən birinci amildir ki, biz övladımızı mütləq şəkildə təhsilli
böyütməli. Amma əlbəttə ki, bizdə valideynlərdə uşaqlarda hətta böyüyür, məsəl üçün fakültə seçimində. Mütləq şəkildə mənim övladım psixoloq olmalıdır, mənim övladım müəllim olmalıdır, həkim olmalıdır. Deməli, çox yaxınlarda bir pasient bizə müraciət elədi, xanım. Bakıda oxuyur, universitetdə, Azərbaycan dili müəllimidir, amma xanım psixoloq olmaq istəyirmiş. Və mən buna sual verdim, artıq bu təşviş həyəcan içindədir, 4-cü kursdadır və təşviş həyəcan içindədir ki, mən artıq təhsilimi bitirdim, mən gələcəm kənddə müəllimə işləyəcəm. Bu mənim vacib amilim budur, bunu eləməliyəm. Və sual verdim, nəyə görə bunu seçmişsiniz? Özüm seçməmişəm ki, mənim atam məni məcbur elədi. Fakültə seçimində dedi ki, sən müəllim olmalısan, mütləq şəkildə müəllim işləməlisən. Biz atayla da görüşümüz oldu və ataya sual verdim, nəyə görə? Dedi, indiki zamanəmizdə mən kənddə yaşayıram, kənddə də qızım ən yaxşı müəllim işləyə bilər. Psixoloq kimi bizim kənddə dəli yoxdur ki, gəlsin onun yanına. Və ya bu dedi, bu sözü işlətdi ki, yəni dəli. Üzr istəyirəm, Günay xanım, bu günlərimi deyim ki, tək ailədədir mi bu? Bu günlərimi test imtihanı verirlər uşaqlar. İstəyir ədəbiyyat müəllimi olsun. Bax ki, hər hansı bir ixtisası seçib bu artıq. Gəlin, seçim turunda artıq bunun ballar özü bu uşağın artıq o hüquqlarını tapdalayır, o istəyini, qeyri-peşəkarlığa. Bu, artıq bu peşənin üzərində köklənib ki, mən bu ixtisası sevirəm, bu ixtisası, bu peşə sahibi olacaq. Gəlir bunun yekunda bağlı, bunu qani eləmir. Pulsuza düşsün deyə. Bu, hansı variantlara əl atır ki, bütün variantları keçidlərə götürür ki, ən buna sərfəli variant, yəni düşəcəyim bir yer düşün, universitetə düşün. Amma, artıq bu qeyri-peşəkarlığı seçir burada. İxtisas qaldı kənarda, oldu qeyri-peşəkar. Bu günlərimi qeyri-peşəkarlıq seçilir. Buna dövlət artıq çox önəm verməlidir. TQDK-da buna artıq düzəldilməlidir bu işlər. Dövlət imtihan mərkəzində. Bəli. Təşəkkür edirik. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa fasilədən sonra müzakirəmizi davam elətdirəcəyik. Əziz tamaşaçılar, müzakirələrimizi davam elətdiririk. Xatırladıram ki, verilişimizin bugünkü mövzusu ailədə uşaqların tərbiyəsi və valideyn məsuliyyətidir. Və yenə ekspertlərimizə müraciət edirik. Günay xanım, belə deyilir ki, uşaqların sonrakı, yəni insan uşaqlıq yaşından aldığı xarakteri ömrünün sonuna qədər davam elətdirir. Və bu baxımdan da, yəni, uşaqların ətraf mühitdən aldığı təsir bəzən müəyyən bir dərəcədə o uşağın sonradan həyatı, bütün həyatı boyu onu müşahidə eləyir. Belə bir misal var, deyir, həmişə danlaq görən uşaq qəddar və ətrafına qarşı aqressiv olur. İstehsa və lağ edilən uşaq özünə inamsız böyüyür. Valideynlərinin dava-dalaşları mühitində böyüyən uşaq bütün ətrafına nifrət eləyir. Yəni, bu uşaq nifrətlə böyüyür. Ailədə intizamsızlıq görən uşaq həmişə ziyankarlığa meyilli olur. Tez-tez aldadılan uşaq yalancı olur. Eyibləri müdafiə edilən uşaq günahlarını bilməyən sırtıq xarakterli tərbiyəsiz böyüyür. Yəni, bu uşaq tərbiyəsində bir istiqamətdir, bir doqmadır, belə deyək. Həqiqətən mi? Məsələn, tarixi bir misalda çəkim sizə. Belə deyilir ki, tarixdə tanınmış tarixi şəxsiyyətlər, qəddar olan tarixi şəxsiyyətlər uşaqlıqda ciddi şəkildə depressiya almış valideynlərindən, belə deyək, şiddət görmüş uşaqlar olur. Məsələn, Yosif Stalin. Yosif Stalinin atası kasıb bir adam olur, Vissarion. Əslində, belə rəvayət olunur. Səlçə, digər bir rəvayət də var ki, o Stalinin əsil atası olmur. Stalinin atası da, anası da gənc yaşlarında Qazax
bölgəsində Əsədullah xan deyilən bir xanın nökərləri olurlar bunlar. Deyilənə görə həmin o Gürcü Yusuf deyilən, Azərbaycanda Gürcü Yusuf kimi tanınır. Gürcü Yusuf deyilən o Yusuf Əsədullah xanın oğlu olur. Sadəcə xan öz xanımından bunu gizlətmək üçün onları evləndirir, yəni məcburi. Və Stalin atası da bilirdi ki, bu bunun oğlu deyil. Ona görə də hər addımda buna qarşı bu bir rəvayət kimi mən eşitmişəm, yəni oxumuşam daha doğrusu bunu. Yəni daim şiddət görür, daim döyülür. Ona görə də böyüyəndə bu qəddar bir diktatora çevrilir. Bu bir misal kimi idi. Yəni ona görə də yəni uşaq tərbiyəsində, uşaqlıqda alınan zərbələr sonra insanı ömür boyu müşahidə edir. Əziz tamaşaçılar, bununla da bizə ayrılan vaxt sona çatdı. Sağ olun, sağlıqla qalın.